Bakıda 3 nəfərin bıçaqlanması ilə nəticələnən cinayət hadisəsi baş verib. Hadisə Sabunçu rayonu Maştağı qəsəbəsində qeydə alınıb. Maştağı qəsəbəsi Bağrov 98 ünvanında yaşayan İlham Qurbanov həyat yoldaşı 1985-ci il təvəllüdlü Qurbanov və Mədinə Ramiz qızı Baldızı 1986-cı il təvəllüdlü Əliyeva Aynürə Ramiz qızını və qaynanası 1961-ci il təvəllüdlü Əliyeva Çimnaz Məşədi baba qızına çoxsaylı bıçaq xəsarətləri yetirib. Yaralılar təcili yardım vasitəsilə 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıblar. Xəstəxanadan verilən məlumata görə Əliyeva Aynürə Ramiz qızına döş qəfəsinin çoxsaylı kəsilmiş, deşilmiş yarası, Əliyeva Çimnaz Məşədi baba qızı və Qurbanova Mədinə Ramiz qızı isə boğaz nahiyəsinin kəsilmiş yarası diaqnozu qoyulub. Hər üç yaralı dərhal əməliyyata alınıblar. Xəstəxanadan verilən məlumata görə Əliyeva Aynürə Ramiz qızına döş qəfəsinin çoxsaylı kəsilmiş, deşilmiş yarası, Əliyeva Çimnaz Məşədi baba qızına və Qurbanova Mədinə Ramiz qızına isə boğaz nahiyəsinin kəsilmiş yarası diaqnozu qoyulub. Hər üç yaralı dərhal əməliyyata alınıb. Hazırda xəstələrin vəziyyəti ağır olaraq qalır. Hadisə baş verəndən sonra Qurbanov İlham Zakiroğlu idarəyə gələrək təslim olub. Hadisənin nə səbəbdən baş verdiyi aparılan araşdırmalardan sonra məlum olacaq. Faktla bağlı cinayət işi başlanıb, araşdırmalar davam etdirilir. Cabir Məmmədov, Cəlil Rəcəbli, Səs TV.